Davam edək. Bakı Hərbi Məhkəməsində Dövlət Sərhəd Xidmətinin rəis müavini general-leytenant Əfqan Nağıyev və onunla birgə saxlanılan digər vəzifəli şəxslər barəsində təqdimata baxılıb. Təqsirləndirilən şəxslərin hər biri barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçilib. Mayın 13-də Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq tərəfindən həyata keçirilən birgə əməliyyat istintaq tədbirləri nəticəsində Dövlət Sərhəd Xidmətinin sayın mühafizəsinin vəzifəli şəxslərinin qanuna zidd əməllərinin qarşısı alınıb. Faktla bağlı Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə baş idarəsində başlanılan cinayət işi üzrə Dövlət Sərhəd Xidmətinin rəis müavini general-leytenant Əfqan Nağıyev, Dövlət Sərhəd Xidmətinin yüksək rütbəli hərbi qulluqçular və mülki şəxslər şübhəli şəxs qismində saxlanılıblar.